Buraxılışımız davam edir. Azergold Qapalı Səhmdar Cəmiyyəti ilk qızıl və gümüş tərkibli külçələrin ixracını həyata keçirib. Azərbaycanda hasil olunan 16.100 unsiya qızıl və 23.700 unsiya gümüş beynəlxalq birjaya çıxarılıb. Bu, indiyədək Azərbaycandan bir dəfə həyata keçirilən ən iri həcmli qiymətli metal ixracıdır. Şirkətin satışdan təqribən 20 milyon dollar gəlir əldə edəcəyi gözlənilir. Azergold bu ilin sonuna da ki, ümumilikdə 160 min unsiya qızıl və gümüş ixrac etməyi hədəfləyir. Daşkəsən mədənində qızıl xəlitə formasında çıxarılır. Yəni, burada nəcib metallar, o cümlədən digər az miqdarda əlvan metalların qarışığından ibarət olar külçə emal edilir və o saflaşdırılmaq üçün İsveçrənin nüfuzlu Argor Heraus afinaj şirkətinə göndərilir. Orada artıq 999.9 əyarlıq gümüş və qızıl külçələr istehsal olunaraq dünya birjasında satılır və ölkəyə vəsait əldə edilir.